Subsidiya alan fermerlərin böyük əksəriyyəti artıq elektron kənd təsərrüfatı informasiya sistemində qeydiyyatdan keçərək özlərinə şəxsi kabinet yaradıblar. Bu günə də yeni sistemdə 400 minədək fermer qeydiyyatdan keçib. Bu fikirləri kənd təsərrüfatı nazirinin müavini İlham Quliyev Qərb bölgəsində səfər çərçivəsində Ağstafa rayonunda fermerlərlə keçirilən görüşlərdə deyib. Nazir müavini bildirib ki, bölgələrdə keçirilən maarifləndirici tədbirlər öz səmərəsini verib. Belə ki, son 10 gündə elektron kənd təsərrüfatı informasiya sistemində payızlıq əkin bəyanlarının sayı 2 dəfə artıb. Artıq 160 mindən artıq fermer hansı məhsulu əkdiyini bəyan edib. Gələn ildən subsidiyalar bu bəyannamələr əsasında veriləcək. Aqrar Subsidiya Şurası kənd təsərrüfatı bitkiləri üzrə subsidiya əmsallarını müəyyənləşdirib. Subsidiyaların məbləği əmsallar 200 manat baza məbləğində vurulmaqla müəyyənləşdiriləcək. Bu baxımdan fermerlərin hansı məhsulu əkdiyini dəqiq bəyan etməsi vacibdir. Nazir müavini fermerləri elektron kənd təsərrüfatı informasiya sisteminin tətbiqi və payızlıq əkinlərinin bəyan edilməsi ilə bağlı meydana çıxan suallar ilə bağlı Dövlət Aqrar İnkişaf Mərkəzlərinə, Asan Xidmət Mərkəzlərində yaradılmış xidmət pəncərələrinə və Kənd Təsərrüfatı Nazirliyinin 1652 nömrəli çağrı mərkəzinə müraciət etməyə çağırıb. Göndərmişdi, var. Onunla gəlir. Bir də biz yerli bələdiyyədən, məsələn, plan kəsi istifadəsində bu qədər torpaq. Evlatları əkib becərir. Həmin torpaqdan necə yararlanmalı? Mən istəyirəm həmişə. Qeydiyyatla bağlı təxminən bizim 400 min fermerimiz var idisə, onun 396 mini artıq elektron kənd təsərrüfat sistemində qeydiyyatdan keçərək özünün şəxsi kabinetlərini yaradıblar. Bu da çox gözəl bir göstəricidir. Bizim bu rayonlara ezam olunmağımızla bağlı, bu aktivliyi ilə yaratmaqla əlaqədar olaraq artıq bizim payızlıq əkinlərin bəyan etməsində də dinamik artım var. Demək istəyirəm ki, bu səfərlərdən sonra bizim orada qeydiyyatımız təxminən 2 dəfə artmışdır. 160 min fermerimiz artıq payızlıq əkinlərini bəyan etmişdir. Və yenə də sizdən bu fürsətdən istifadə edirəm mən bu məsələyə bütün fermerlərimizi, sahibkarlarımızı aktiv olmağa dəvət edirəm və onlar bu fermerlərimiz bu subsidiya mexanizminin elektron qayda verilməsində yaxından tanış olsunlar, öz məhsullarını bəyan etsinlər. Əgər onların hansısa bir məsələyə, sorğuya, nəsə suala aydınlıq gətirilməsi üçün ehtiyacı varsa, bizim çağrı mərkəzimiz 1652-yə müraciət etsinlər.